Hər vaxtınız xeyir olsun. Abşeron rayon Məhəmmədi dairəsində yaşayış binalarına və mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır. Ətrafı tam yaşayışdır. Yerləşdiyi yer hündür yerdir. Evin fasadı qabançıq daşlarla üzlənib. Həyətdə sanitar qovşağı və şəlaləsi də var. Həyət qapısı elektronludur. Evin dörd bir tərəfinə keçid mümkündür. Qiymət 149 min manat. Sağ tərəfdə eyvanı var, dəhliz. Dəhlizdən otaqlara paylanılır. Girişdə solda qonaq otağı yerləşir. 4-ün 7-yə inşa olunub. Hamam və sanitar qovşaq ikisi birlikdə. Tavan dartma tavandır. Solda bir yataq otağı. Bu yataq otağının da daxilində hamam və sanitar qovşağı var. Qazı suyu işığı da daimidir. İkinci otaq. Üçüncü yataq otağı və mətbəx. Mətbəxdən də eyvana çıxış var. Yer isti poldur. Qiymət 149 min manat.